Gördüyük hər vaxtınız xeyirli olsun dəyərli YouTube kanal izləyicilərimiz. Bugün sizə Masazır qəsəbəsində Baş Prospekt yola ən yaxın məsafədə 150-200 metr məsafədə bax belə 4 otaqlı 2 mərtəbəli möhkəm tikili evimizi çəkib təqdim edəcəm. Evimizin sənədləri paket kupça, paket sənədləri var. İpotekaya da yararlıdır. Yəni ipotekaya ev axtarılan müştərilərimizin nəzərinə çatdırım ki evimizin sənədləri paket kupçadır. Torpaq sahəsi 2,5 sot, 2 sot yarım geniş həyətli. Gördüyünüz kimi, bax belə bir geniş həyətə malik, 2 mərtəbəli ev. Təqdimatını edəcəm inşallah. Rahatçılıqla 3 maşın, 4 maşın yerləşdirmək olar bu həyətə. Gördüyünüz kimi, giriş tərəfindən, yəni bax belə, 3-4 maşınlıq həyəti və həyətdə belə bir besedkası var, yay besedkası. Sol tərəfdə ağac əkmək üçün, gül əkmək üçün belə boş bir sahə saxlanılıb. Gördüyünüz kimi, sağ tərəfdə də belə bir boşluq saxlanılıb ağac əkmək üçün, hal-hazırda ağaçlar da əkilib. Və belə bir besedkası var, yay besedkası. Yəni altında oturub yayda istirahat eləmək üçün, gündən qorunmaq üçün oturub, yəni istirahat eləmək üçün. Belə bir yay besedkası. Evimizin padval hissəsi də mövcuddur. Gördüyünüz kimi dəyərli izləyicilər. Evimizin padvalı. Quru vəziyyətdə padvalı var. Gördüyünüz kimi. Evimiz həqiqətən əla bir tikili evdir. Qoşa daşla tikilmiş. Dörd tərəfi də qoşa daşla, monolit betonla tikilmiş. Bu belə bir ev. Həqiqətən otaqlar da genişdir. Həyətdə belə bir, yəni artıq əşyaları yığmaq üçün qardırofla düzəldiblər, plastikdən keçək evimizi çəkim, təqdim edim, həyət səsini bir daha çəkim. Evimizin yerləşdiyi mövqe həqiqətən də yola çox yaxın və gözəl bir ərazidə yerləşir. Baş Prospekt yolla cəmi 150-200 metr məsafədə asfalt örtüklü bir küçədə yerləşir həqiqətən də. İnşallah gəlib baxarsınız. Giriş qapısından daxil olmuşuq evimizə. Evimizin bax belə ikinci mərtəbəyə qalxan pilləkəni və altında kombi sistemi gördüyünüz kimi. Yaşayışlı bir evdir. Bütün şəraiti var. Qiymətli kombisi, radiatorları və mətbəxə daxil oluruq. Gördüyünüz kimi dəyərli izləyicilər, evimizin mətbəxi genişdir. Yəni sahibin dediyinə görə həqiqətən də yəni uyğun gəlir. Mətbəx mebeli 3500 manata yığılan mətbəx mebelidir. 3 mərtəbəli gördüyünüz kimi keyfiyyətli, yüksək keyfiyyətli. Yəni təzədən heç də seçilmir. Yeni bir vəziyyətdə bax belə bir mətbəx mebeli var. Bütün üstü də mərmərdir gördüyünüz kimi. Mərmər örtüklü. Mətbəximizin ölçüsü də genişdir. Dəyərli izləyicilər. Pəncərəsi də baxır evimizin ön hissəsinə. Və birinci mərtəbədə bir sanitar qovşaq. Bütün aksesuarlar da var. Gördüyünüz kimi. İkinci mərtəbəyə qalxan pilləkən hissəsində mərmər örtüklü, bax belə bir keyfiyyətli və yüksək zövqlə təmir olunmuş bir evdir. Daxil oluruq zalımıza, qonaq otağımıza. Dəyərli izləyicilər, bax qonaq otağımızın baş hissəsində TV stand yeri belə bir gözəl zövqlə yığılmış. Yəni TV stand televizor üçün yer ayrılmışdır. Ölçüsü də kifayət qədər genişdir. Gözəl zövqlü işləmələr tavanda gördüyünüz kimi. Xatırladım dəyərli izləyicilər. Yəni bu qonaq otağında gördüyünüz bu divan, kreslo götürüləcək. Yəni videoda çəkilişə düşür, ancaq tək bu götürüləcək. Evimizə aid bütün əşyalar götürülüb. Bu da yəni sahibi tərəfindən deyilən sözü nəzərdə çatdırım. Divan, kreslo götürüləcək. Hamımız yerdə qalan mətbəx mebelidir, kombidir və
bəzi əşyalar saxlanılır. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbədə bizim 3 yataq otağımız yerləşir. Üçü də əla ölçülü, geniş, yəni xırda ölçülü deyil. İkinci mərtəbə qalxan pilləkən hissəsində çəkdiyim gördüyünüz kimi belə bir 3 yataq otağı və 1 santimetr qovşaq. Bu bir yataq otağı. Bu digər yataq otağı. Və bu da bir digər yataq otağı. Bu yataq otağında gördüyünüz kimi balkona çıxışı var. Balkon hissəyə. Həyətimizi ikinci mərtəbədən çəkim. Baxın. Dəyərli izləyicilər, bir daha xatırladım. Evimizin sənədləri paket sənədləri var. Tərtəmiz kupça, torpağın da evin də özünün kupçası var. İpotekaya yararlıdır evimiz. Yəni sənədlər ona imkan verir ki, ipotekaya ev axtaran müştərilərimiz müraciət edə bilərlər. Evimizin qiymət məsələsinə keçək. Dəyərli izləyicilər, evimizin qiyməti 105 min manat start qiymət. Əla bir qiymətə satışa çıxarılıb, yüksək keyfiyyətli evdir. 4 tərəfi də qoşa daşla tikilmiş və ən əsası yola yaxın, yola çox yaxın məsafədə, asfalt örtük bir küçədə, məktəbə yaxın, ticari obyektlərə yaxın, marşrut yoluna çox yaxın və yüksək keyfiyyətli 2 mərtəbəli 4 otaqlı geniş həyətli evimiz. Buyurub gəlib baxa bilərsiniz, evimizin qiymətidir. Bir daha təkrarlayıram, 105 min manat. Real azlara sahib tərəfindən endirimdə alınacaq inşallah. Videomuzu bəyənməyi unutmayın, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, Allah'a emanet.